Pekin'den herkese selamlar. Ben hal-hazırda Pekin'in Chaoyang Parkı'ndayım. Chaoyang Park da merkezde yerleşen parklardan biridir. Şehrin merkezinde yerleşmeyene rağmen çok rahat bir abu havası var. Hal-hazırda bahar fəsli geldiğine göre gördüğünüz gibi etraf bütün ağaçlar, çiçekler yaşıllaşıb, çiçekler açıb. Çok güzel abu hava yaranıb. İnsanlar artık evvelki kimi buraya yine doluşur. Ama yine girişte de bildiğiniz kimi, dediğim kimi insanların hərarəti ölçülür termometrlərlə, lazer termometrlərlə. Üstəgəl hamının ağzında maska olmalıdır yenə. Ama yine de gəzirlər, rahatdır. Hər kəs yani çölə bayra çıxa bilir artıq. Yani evə bağlanma, qapanma yoxdur. Bu ayın birindən məktəblər də açıldı burada, dediğim kimi. İnsanlar yani işe başlayıb aprel ayının birindən. Ben de bugünləri gəldim, Chaoyang Parkı bir gəzeyim. Çünkü çok gəzməli bir parkdır, çok büyük bir parkdır. Ardısa bir 2-3 saat gəzməklə ancaq biter. Çok büyük bir əraziyə malikdir. Burada bir başka bir maraqlı bir şey var. Mən eşitdiyim qədərilə burada bizim Nizami Gəncəvinin büstü bir güşədə yerləşdirilibdir. Ama açığı görməmişəm. Eğer onu tapsam, sizinle de paylaşacağım. Hem de bu arada biraz sizi necə deyim, parkla tanış etmek istiyorum. Etrafı yani çekip size göstereceğim. Ağzımda maska var, biraz nefes alıp vermeyim. Çetin nefes alıp versin maska ile geriyende. Ona göre üzürlü hesab edin. Yəqin danışan da bunu hiss edeceksiniz. Hazırda kaçış zolağının üstünde kaçmıram, yeriyirəm. Bura kaçış zolağıdır. Kaçış zolağında belə bir plakatlar yerleştirerek haberdarlık edirlər ki mütləq ağzınızda maska olsun, maskasız şəkildə kaçmayın, yerə tüpürmək olmaz. Ara məsafəsi ən az 1 metr olmalıdır. Və 3-4 nəfər bir adam bir yerdə qaça bilmir. Bunlar da mənim kimi xarici vətəndaşlardır. Şəhərin tam mərkəzindədir. Yəni bundan öncəki videoda bir dəfə mən şəhərin mərkəzini sizə çəkib göstərmişdim. Oradan bura bir neçə kilometr uzaqlıqdadır. Yəni hələn də şəhər mərkəzi sayılır bura. Yəni parkın çıxışından çıxırsan tam şəhərin mərkəzinə çıxırsan və bütün buna rəğmən parkın içində elə bir abu hava var ki, sanki şəhərdən kənarda bir yerdəsən. Ucqar bir rayonda bir kənddəsən, yaşılçılıq olan bir kənddəsən. Bu təbii bir parkdır yani. Hər şey burada təbiidir. Çiçəklər, ağaclar, yollar, göl. Hər şey təbiidir. Bir saat oldu gəzirəm. Bu arada mən Nizami Gəncəvinin büstünü hələ də tapa bilmədim. Soruşdum burada yani bilmədilər. Əslində yani parkın işçilərindən soruşdum. Bilmədilər. Bir neçə dənə sənət abidələri qoyulan yeri göstərdi. Orada fərqli bir insanların abidələridir. Mozartın, sonra tanımadığım bir neçə nəfərin abidələri var idi. Nizami Gəncəvi orada deyildi. Əgər tapsam, göstərəcəm, tapa bilməsəm də. Qalsın bir vaxt bəlkə, onsuz tez-tez gəlirəm. Nə vaxtsa gəlib, tapa bilsəm, göstərəcəm sizə mütləq.